Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktyoru xalq artisti Rafiq Əzimovun Lənkəranda qastrol səfəri zamanı başına iş gəlib. Sferan Az Qafqaz İnfoya istinadən xəbər verir ki, 85 yaşlı sənətkar Qarabağnamə tamaşasının nümayişindən sonra yıxılıb, ayağını zədələyib və Əzimov təcili əməliyyat olunub. Hazırda evdədir, vəziyyəti yaxşıdır. Məlumatı teatrın mətbuat xidməti təsdiqləyib.